Şuşada hakim Emin Əliyev sədrliyi ilə məhkəmə keçirilməli idi. Mən gəldim, demək olar ki, əvvəldən də binanın qarşısında gözləyirdim ki, vəkil gəlsin, ondan sonra içəri keçək. Həmin müddətdə bir artıq baxılıb işə və növbəti məhkəmə prosesi təyin olundu 2010-dan. Amma biz dedik ki, nəyə görə, yəni bizim iştirakımız olmadan baxılıbdı. Dedik ki, ehtiyac olmadı, mən gəldim, gördüm adamlar buradadır və artıq baxışda işin vaxtını müəyyənləşdirdik və ehtiyac olmadı. Sonra məndən soruşdu ki, Füzuli qeydiyyatdır, yoxsa yox. Mən dedim ki, bəli, Füzuli qeydiyyatdayam. Bilmirəm, təxmin edirik ki, ola bilsin ki, məhkəməni Füzuli rayon məhkəməsini ötürdülər. Ola bilər, ehtimaldır. Amma mən burada gözlədiyim müddətdə hər halda o şikayətçiləri mən tanıyıram üstündən. Bu binaya nə daxil olduqlarını, nə bu binadan çıxdıqlarını görməmişəm. Növbəti məhkəmə prosesinə bağlı məlumat verdi. İyunun 10-unda keçiriləcək, 12:30. Heyəti əslində yəni həmin məktəbdə baş vermiş hadisə ilə bağlıdır. Həmin qadın direktor müavin idi və iddia edir ki, o karusel nəzarət eləməyibdi. Həmçində montajda olan effektləri belə özünə qarşı aşağılayıcı hesab eləyibdi. Məsələn, onun hərəkətinin orada sürətləndirilməsini və yaxud da mahnının qoyulmasını belə fonuna. Mən yəni o qadını orada müşahidə eləmişəm və mənim onu müşahidə etdiyimə görə və o qadın burada nəyə görə məntəqələri gəzir, məntəqə üzvüdürmü, nəyə görə özü ilə bu qədər müəllimləri həm o biri məntəqəyə aparır, həm bu biri məntəqəyə daşıyır. Onda yəni onlar mənə orada soruşduğum müddətcə belə, yəni bir saat məni gözlədiblər ki, orada çəkiliş aparmaq olmaz, halbuki bu qanunsuzdur və mən jurnalist kimi istənilən məntəqədə çəkiliş apara bilərəm. Və bir saata yaxın məni gözlədiblər, çəkilişə imkan verməyiblər və sonra akt tərtib eləyiblər ki, mən güya səs-küy salıram və seçkinin gedişadını pozuram, ona görə də mənə icazə verilir orada çəkiliş aparmaq üçün. Hətta orada imzalar da eynidir, məsələn, yazıblar ki, seçici buna etiraz edir ki, onu çəkilməsin və onun adın və qarşısında imzasını qoyublar, halbuki məntəqə sədrinin imzası ilə həmin o iki şəxsin imzası eynidir sənəddə də və həmin sənəddə də mən saxlamışam burada, yəni biz məhkəmədə artıq onu göstərəcəyik. Eyni zamanda həmin vaxtda qadın deyirdi ki, deməli, qadın 3 versiyə irəli sürüb. Əvvəlki polisə verdiyi ifadəsində, mən qeyd edirəm ki, əvvəl Bakışəhər Baş Polis İdarəsində şikayət eləmişdilər və orada ifadə vermişdi ki, güya ki, o ümumiyyətlə məntəqədə olmayıb, sadəcə məktəbin həyətində direktor tapşırmış imiş ki, hər kəs gəlib gedir və orada yaşıllığı qorumaq üçün onu ora təhkim eləyiblər. Halbuki o direktor mavimdir, bağban deyil. İkincisi dedi ki, o mən soruşanda onunla yaxınlaşanda dedi ki, mən yeməkxanadaydım, mən məntəqədə olmamışam deyir, mən yeməkxanadaydım deyir. Halbuki mən göstərim ki, o iki məntəqədə olubdur, yan-yana olan məntəqələrdə olub və kameranı görəndə də hər dəfə gizlənib və kənara çəkib. Eyni zamanda o müəllimlərin yanında olur və deyir ki, yox, məsələn, gedəcəklər falan, amma mən göstərim ki, onlar getmirlər. Hələ də gözləyirlər ki, növbəti dəfə onlar karuseldə iştirak eləsinlər. Və həmin məntəqədə baş vermiş karusel hadisəsini təsdiq eləyəcək müşahidəçi var. Əvvəl onunla mən müsahibə almışam və orada gedibdi. Sonra, yəni, çox şeylər var ki, biz onu məhkəmədə tələb eləyəcəyik və orada biz artıq sübutlarımızı təqdim eləyəcəyik. Savadımız var, siz iddia edirsiniz, siz göstərin bizə Oxtad ağanı. Məhkəmə sədrisiniz və qanunun xəbəriniz yoxdur.